Salamlayıram sizləri dəyərli könül dostlarım, necəsiz dəyərli izləyicilərim. Bugün sizlər üçün bu iki möhtəşəm dəstədən sevdiyiniz şəxslərin düşüncələri ilə bağlı bir ümumi seans gerçəkləşdirəcəm. Sevdiyiniz insanların sizinlə bağlı düşüncələri nədir? Anlıq enerjilərdə. Münasibətlə bağlı planları nədir? Münasibətin gedişatında sizləri nələr gözləməkdə? Və genel olaraq sizə qarşı duyğuları bu insanların necədir, nə hiss edir, sevgi varmı, duyğuları sizə qarşı gerçəkdirmi? Bu mövzulara baxmaq istəyirəm bu iki möhtəşəm dəstədən. Gəlin baxaq, görək. Sevdiyiniz şəxslərin sizinlə bağlı düşüncələrində, bu arada kim nə zaman izləyirsə, o zaman üçün də baz ala bilər. Sevdiyiniz şəxslərin sizinlə bağlı düşüncələrində nələr var, nə hiss edir, nə düşünür bu insanlar sizinlə bağlı? Aktiv bürcləri mən söyləyəcəm sizə. Baxaq görək, ən dərin düşüncələrində, fikirlərində nələr var bu insanların sizinlə bağlı? Nə hiss edir, nə düşünür, duyğular, düşüncələr, hisslər, olası gələcək, rutin düşüncələr, münasibətə baxış açısı, sizi necə görür bu insanlar, nə düşünür sizinlə bağlı, siz bu münasibətdə necə dəyərləndirir, siz bu münasibətdə bu insanlar üçün kimsiz, kim olaraq görür sizi həyatında, hansı ciddiyyətdə sizi qərarlaşdırır. Bu möhtəşəm dəstədən, Akaşik Tarotdan baxaq görək. Nə mesajlar var sizin münasibətlə bağlı? Dəyərli xanımlar, dəyərli xanımlar. Vay, vay, vay. Görürsünüzmü tam olaraq? Bəli, görürsünüz. Çox yaxşı. Aha. Mən indi sizə aktiv bürclərimizi də söyləyəcəm, qızlar. Əslində çox burada konkret cavablar var, konkret duyğular var. Çox gözəl. Qızlar, gözlədəcəm sizi bir saniyə. Dəyərli xanımlar, nələr var, nələr burada? İnsan nə deyir sizə? Öncə düşüncələrini deyək, nə düşünür, bundan danışaq. Demək, insan deyir ki, biz münasibətdə sürəkli eyni yerdə dönürük, dolaşırıq. Mən münasibətin daha hərəkətli, daha canlı, daha enerjili olmağını istəyirəm. Hansı ki, baxdığım zaman sizdə də eynisi var. Sadəcə olaraq həyata baxış açınızdan dolayı, təcrübələrinizdən dolayı ola bilər ki, siz biraz münasibətdə onun baxış açısına görə pasiv olmusunuz. Sevdiyiniz şəxslər Qoç bürcü ola bilər. Net olaraq söyləyirəm. Oxatan bürcü ola bilər. Sevdiyiniz şəxslər Xərçəng bürcü ola bilər. Sevdiyiniz şəxslər Əqrəb, Balıq bürcü ola bilər. Sevdiyiniz şəxslər Oğlaq, Buğa, Qız ola bilər. Çox da aktiv deyil. Hava ünsürlü bürclər izləyirsə onlar da baz ala bilər, amma
onları da çox aktiv hiss eləmirəm. Sadəcə olaraq bürc olaraq söyləyirəm. Yəni yüksələn ay bürcünüzü də baz ala bilərsiniz. Bürclərə əsla takılmayın. Bunu hər zaman söyləyirəm. Gələk indi ümumi məsələyə. İnsan deyir ki, mən səninlə çox fərqli. Artıq deyir, eyni yerdə dönüb dolaşmaq istəmirəm deyir. Fərqli, daha enerjili, daha başqa. Yəni duyğularımızı deyir, dolu-dolu yaşamağımızı istəmişdim səndən deyən bir partnyor var burada. Amma deyir, sən sanki deyir, sürəkli eyni yerdə döndürdün, dolaşdırdın münasibəti. Sənə anlatmaq istədiklərimi deyir, sənə fikirlərimi izah etdikcə deyir, sənin məni anlamadığını hiss etmədiyim hər anda deyir, səndən bir addım geriyə çəkildim. Bir addım uzaqlaşdım. Ya münasibəti axışına buraxdım, ya səni olduğun kimi qəbul etməyə çalışdım. Əsla səndən ayrılmağı düşünmədim, amma deyir, bu zaman dilimində, bu zaman çərçivəsində də mənim özümün münasibətdən artıq zövq almadığımı düşündüm və bu münasibətdə özümü xoşbəxt hiss etmədiyimi düşündüm deyən partnyorlar var. Dəyərli xanımlar, burada aktiv hiss etdiyim bürclər qoçlar, oxatanlar və xərçənglərdir. Bu sizin öz bürcünüz də ola bilər. Ağlınızdakı şəxslərin bürcləri də ola bilər. Yüksələn ay bürcünüz doğum xəritənizdə aktiv olan bürclərdən ola bilər eyni zamanda. Baxın, deyir ki, mən səni bir xəzinə kimi görürdüm. Mən deyir, səni deyir, o qədər deyir, gözümdə böyütdüm, o qədər deyir, münasibəti, sanki deyir, bütün bir çox qadınların içində deyir, sən mənim gözümdə sadəcə deyir, hər şeyi, hər kəsi bulanıq görürdü gözüm. Bir tək səni bütün rənglərdə görürdüm. Səni deyir, bütün rənglərdə görürdüm deyən insanlar var burada, dəyərli xanımlar. Özümü sənə ifadə etməkdən yorulmuşam deyir. Sənin məni anlamağını gözləyirəm, sənin məni anlamağını istəyirəm, amma sən məni anlamadıqca da deyir, mən münasibətdə yoruluram. Bu münasibətin ilkin təməlində ola bilər ki, mən çox, bəli, ola bilər ki, yox, zaten insanlar çox hərəkətli və həyəcanlı olurlar. Sizə qarşı çox sevgi ilə, duyğu ilə, enerji ilə gəliblər. Hal-hazırda da duyğu yoxdur deyə bilmərəm, amma bir sanki yanılma, bir yansıma, bir boşluq hissi, bir qopuqluq hissi, eyni zamanda gözləntilərinin qarşılanmaması, duyğularında tənhalıq hissi, dəngəsizlik, qərarsızlıq və hal-hazırda necə davam etməyi ilə bağlı bir türlü qərar verə bilməyən partnyorlar var hal-hazırda. Amma duyğular sizə qarşı hələ də var. Mən duyğuların bitdiyini görmürəm, sadəcə duyğuların solduğunu görürəm. Sanki bir çiçək düşünün, dipçəkdə bir gül düşünün. Yəni o gül görürsünüz ki, orada solub, saralıb, onu canlandırmaq üçün nə etmək lazımdır? Onu can vermək lazımdır, onu su ilə qidalandırmaq lazımdır. Eyni ilə də siz bu insanları sanki münasibətdə sevgi ilə şifalandırıb qidalandırmalısınız. Çünki insan, baxın, burada gecələrcə sizi düşünən, sizi xəyal edən, sizi beynində təsvir edən, amma sanki təsvirlərinin tam tərsində gördüyü bir qadın enerjisində. Baxın, burada Parşaman kraliçası, eyni zamanda Gül kraliçası və iki kraliçanın ikisi də çox dominant. Zaten Gül kraliçası öz dünyasında, öz xəyallarında, öz aləmində, öz gözəlliyinin, necə deyim, özəlliyinin, dəyərinin fərqində olan, zaten kimsəyə ehtiyac duymayan bir kraliçadır. Amma daxilində içdən içə sevgiyə ehtiyac duyan, sevgini sevən, içdən içə duyğuları önəmsəyən, amma daxilən çox kübar, həssas, zərif, incəyən, küsəyən bir enerjidir. Amma Parşaman kraliçası daha çox təcrübəli, təcrübələrinə əsaslanaraq hərəkət edən, çox bilikli, hissiyatlı, dərin düşüncəli, olğun bir xanım enerjilərini burada təmsil etməkdədir. Dəyərli xanımlar, mən sizə deyərdim ki, baxın, kutsal həkim burada ilahi tərəfdən dəstəklənən, eyni zamanda şifalanan, bütövlənən, tamamlanan bir münasibətin eşiyində ola bilərsiniz. Yəni, evren tərəfindən dəstəklənən bir münasibətdəsiniz. Əsla özünüzü yargılamayın və yaxud özünüzü münasibətdə dışlamayın. Münasibətin içində canlılığınızı yaşamağı sizə evren tövsiyə edir. Baxın, dediyim kimi, burada biraz ola bilər ki, insan daxili aləmində, daxili dünyasında sıxışır və ola bilər ki, hisslərini tam etiraf edə bilmir və öz daxilində öz hisslərini tək-tənha yaşadığını düşündüyündən dolayı bir balaca burada sanki üzüntü, bir balaca sıxılma, bu kimi duyğuların, bilinçaltı narahatçılıqlar, kuşkular, tədirginliklər, güvənsizlik duyğusu, sizi itirmə qorxusu da var bu insanlarda. Bunları da baz ala bilərsiniz, bunu da dəyərləndirə bilərsiniz. Dəyərli xanımlar, insanların dediyim kimi sizinlə bağlı düşüncələrində bu hisslər var. Burada dediyim kimi tam ayrılıq hiss enerjisi də yoxdur. Sanki soyuqluq, uzaqlıq, yəni bir-biri ilə tam olaraq söhbət etməyən partnyorlar var. Ola bilər ki, siz səhər yazırsınız ki, sabahın xeyir, bir gün keçir, bir də yenə sabah axşam yazırsınız ki, axşamın xeyir. Yəni belə soyuq bir münasibət içində ola bilərsiniz. Bu münasibətin eşiyində ola bilərsiniz. Deyim ki, qarşı tərəf bundan xoşnutdur, xeyir, xoş deyil qarşı tərəfə. Qarşı tərəf də sizinlə enerjili, canlı münasibət yaşamağın düşüncəsindədir. Sizi bir xəzinə kimi görən insanlardır və düşünür ki, mən artıq o xəzinəni itirmişəm.
bitirirəm. Baxın, burada da zaten gördüyünüz kimi kraliça öz çiçəyini, öz gülünü əlində qoxulayıb, yəni öz dəyərini görən, öz dəyərinin fərqində olan, qarşı tərəfi çox da umursamayan, çox da vecinə almayan bir pozisyondadır. Əgər ki, siz deyə bilərsiniz ki, Fira xanım, əslində mən də onu düşünürəm, mən də üzülürəm deyirsinizsə, demək ki, qarşı tərəfə yansıtdığınız duyğu və düşüncələr bu yöndədir. Yəni, özünüzü tam olaraq münasibətdən dışlamış bir pozisyonda bir görüntü sağlayırsınız, dəyərli xanımlar. Ətraflı, geniş perspektivdə sizə izah etməyə çalışdım. Yəni, münasibətdə mən qadınları daha perfeksionist, bəyləri isə daha biraz içdən yanaşan, daxili bilinçaltına, şüuraltı duyğularına qapanan bir pozisyonda və münasibətə biraz fərqli prizmadan yanaşan bir pozisyonda görməkdəyəm, dəyərli xanımlar və bəylər. Aldım, qəbul etdim, yazırsınız. Təbii ki də pozitiv enerjiləri qəbul edirsiniz. Dediyim kimi, evrenin gözəl, pozitiv enerjiləri hər zaman söylədiyim kimi sizinlə olsun. Mən biraz, necə deyim, burada üzülən bəylər hiss elədim, açıq deyim sizə. Üzülən bəylərin daha çox enerjisini aktiv olaraq hiss elədim. Səsim hələ də gördüyünüz kimi tam bərpa olmadığı üçün danışarkən belə qızlar, o qədər bədənim yorulur ki, tam səmimi deyirəm, gücsüzləşirəm bir anda. Burada yekunlaşdırıram ona görə də. Sizinlə ünsiyyətdə olmaq, sizinlə necə deyim, enerjilərimizi bərabərləşdirmək mənə çox xoşdur. Sizləri çox sevirəm. Tanrı sizi qorusun, evrenin gözəl enerjiləri sizinlə olsun. Təşəkkür edirəm diqqətiniz üçün.